Salam balaca dostlarım. Bugünkü hərfimiz M hərfidir. M samitdir. Böyük M, kiçik M. M hərfi sözün əvvəlində, ortasında və sonunda gəlir. İndi isə gəlin M hərfi ilə başlayan sözlərə birlikdə baxaq. Maşın, moruq, meymun, mətbəx, masa, müəllim. Hələlik uşaqlar, görüşənədək videomuzu bəyəndinizsə abunə olmağı unutmayın.